Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bugünkü videomda sizin üçün çox ləzzətli, meyvəli, möhtəşəm bir yay tortu hazırlayıram. Qarşıdan da Qurban Bayramı gəlir. Qurban Bayramında da əsl belə bayram havalı bir tortu hazırlayıb süfrələrinizə qoya bilərsiniz. Xəmiri üçün 3 ədəd iri ölçüdə yumurta götürürük. Çalışın ki, bütün ərzaqlar hamısı ev temperaturunda olsunlar. 3 ədəd yumurtanın üzərinə 1 stəkan, yəni 200 ml stəkan ölçüsü ilə 1 stəkan dolu, yəni 200 qram şəkər tozu əlavə edirik və mikserlə 5-6 dəqiqə müddətində ağarana qədər qarışdırırıq. Değerli izləyicilərim, kim hardan videolarımızı izləyirsə, hər birinizdən çox xahiş edirəm ki, videolarımızı izləyərkən saniyənizi ayırıb, yuxarıda gördüyünüz bəyən düyməsinə toxunaraq videolarımızı bəyənməyi unutmayın. Əgər bəyənirsinizsə, yaxınlarınızla da paylaşın. Üzərinə ev temperaturunda olan 1 stəkan, yəni 200 ml süd və yarım stəkan, yəni 100 ml də duru yağ əlavə edib, çox az bir neçə saniyə qarışdırırıq. Üzərinə 2 stəkan unu da hissə-hissə əlavə edirik. Mən 3 dəfə əlavə etdim. Bunun 1 stəkanını əlavə edib üzərinə 2 yemək qaşığı kakao, 1 paket, yəni 10 qram qabartma tozu, 1 paket, yəni 5 qram da vanil əlavə edirik. Mikserin asta sürəti ilə bir tərəf istiqamətinə qarışdırmağa davam edirik. Biraz qarışdırdıqdan sonra qalan unu da əlavə edirəm. Ümumilikdə unu 2-3 dəfə olmaqla əlavə edib qarışdırıram. Və artıq xəmirimiz hazırdır. Nə çox qatı, nə də çox duru olmayan orta duruluqda bir xəmir alınır. Mən xəmiri 24 sm olan qəlibdə hazırladım. Mənim istifadə etdiyim qab, yəni forma qranitdən olduğu üçün qətiyyən yapışma ehtimalı yoxdur. Amma yenə də hər ehtimala kərə yağı ilə həm altını, həm kənarlarını yaxşı-yaxşı yağladıqdan sonra biraz da un səpdim ki, hazır olarkən, yəni bişib çıxandan sonra rahatlıqla çıxsın, qətiyyən yapışmağı olmasın və çox rahatlıqla da çıxdı. Xəmirin hamısını içərisinə əlavə edirəm və sobanı da mütləq öncədən yandırmaq lazımdır. Öncədən, əvvəlcədən isidilmiş sobada 170 dərəcədə hardasa 40-45 dəqiqə müddətində bişirib götürdüm. Xəmir bişən müddətdə də üzəri üçün krem hazırladım. Krem üçün 2 paket bizə krem şanti lazımdır. Üzərinə stəkan yarım soyuq süd əlavə edirik və tam qatlaşana qədər mikserlə qarışdırırıq. Mütləq çalışın ki, krem şantini də alarkən soyuducuya qoyun və istifadə etdiyiniz süd də mütləq soyuq olmalıdır. Həm krem şanti soyuq olsun, həm də ki, südü soyuq halda əlavə edib qarışdırmaq lazımdır. Ümumilikdə 150 qramlıq krem şantiyə mən stəkan yarım, yəni 300 ml süd əlavə etdim ki, çox duru alınmasın. Krem şanti hazır olduqdan sonra soyuducuya yerləşdirdim və xəmirin bişməyini gözlədim. Yarım saat keçdikdən sonra sobanın qapağını açıb və belə çöp vasitəsilə siz içərisinin bişib-bişməməyini yoxlaya bilərsiniz. Əgər çöp quru çıxırsa, demək bişib hazırdır. Yox, əgər nəmli çıxarsa, həmin xəmirdən çöpə yapışarsa, onda deməli hələ içərisi bişməyib, yenidən sobada saxlamaq lazımdır. Mən də bu cür yoxladım və tam olaraq 40-45 dəqiqə müddətində mənim sobamda 170 dərəcədə konveksiya rejimində bişib hazır oldu. İlk istiliyinin çıxmasını gözlədim. İlk istiliyi çıxdıqdan sonra baxdım ki, orta hissəsi biraz belə hündürdür. Bu hissəni kəsdim və daha sonra isə tərs çevirdim. Gördüyünüz kimi çox rahatlıqla çıxdı. Qətiyyən yapışmağı olmadı. Əgər sizdə bu qəlibdən yoxdursa, adi tavallarda da 24 sm formalarda da hazırlaya bilərsiniz. Və ilıq hala gəldikdə gördüyünüz kimi mən ortadan 2 hissəyə bölürəm. Üst hissəsini, yəni bəzəkli hissəsini üst üçün saxlayıram. Digər bu kəsdiyim bu hissəni isə qabın alt hissəsinə yerləşdirirəm. Tortumuzu nəmləndirmək üçün də yarım stəkan adi südə 2 yemək qaşığı istənilən mürəbbə şirəsi əlavə edirik. Mən burada güvən mürəbbəsinin şirəsindən istifadə etdim. Şirin olmasına görə şirə əlavə etdim. Deməli, yarım stəkan südə 2 yemək qaşığı şirə əlavə edib yaxşı-yaxşı qarışdırıb və tortun xəmirini nəmləndirdim. Nəmləndirdikdən sonra mütləq elə bu vəziyyətdə soyumasını gözlədim. Çünki xəmir əgər isti olarkən kremi üzərinə çəksəz, krem əriyə bilər. Mütləq soyumasını gözlədim. Soyduqdan sonra artıq krem şanti ilə bol kremlədim və üzərinə də gördüyünüz kimi doğranmış çiyələk və banandan istifadə etdim. Banan və çiyələk hər iki meyvədən istifadə etdim. Həm bol kremli, həm də bol meyvəli hazırladım. Krem şanti əvəzinə qaymaqlı kremdən də istifadə edə bilərsiniz, fərq etməz. Kəsdiyim üst hissəni də üzərinə yerləşdirdikdən sonra bunu da yaxşıca nəmləndirirəm. Südü canına çəkməsini gözləyirəm. Südü canına tam çəkdikdən sonra daha sonra isə bunu da kremləyirəm.
Mənim dəyərli və etibarlı izləyicilərim, hər birinizdən çox xahiş edirəm ki, Instagram səhifəmə də dəstək olasınız. Əgər Instagramınız varsa, Kəmalə Kərimli 82 yazaraq Instagram səhifəmdən də mənə dəstək olun. Instagram səhifəmizi də 300 minə çatdıraq. Hər zaman mənə YouTube kanalımda olsun, Instagramda olsun, dəstək olan hər kəsə, hər bir izləyicimə buradan öz təşəkkürümü bildirirəm. Allah sizləri var eləsin. Allah hər birinizin ürəyinizə görə versin. Dəstəyinizi hər zaman gözləyirəm. Son olaraq ikinci bu kəsdiyim xəmiri də üzərinə yerləşdirdikdən sonra biraz üzərindən əlavə edirəm şanti kremi yayıram və doğranmış yenə meyvələrdən çiyələkdir, banan da əlavə edirəm və meyvələrin üzərini yenə krem şanti ilə örtürəm. Bu tortu hazırladıktan sonra mütləq ən azı bir gündüz vaxtı hazırlasanız bir 3-4 saat mütləq soyuducuda saxlamaq lazımdır. Mən gecə hazırladığıma görə səhərə qədər soyuducuda saxladım və səhəri gün artıq kəsdim, dilimlədim və iç görünüşündə sizlərə göstərəcəm. Baxın, bu gördüyünüz ovuntu da tortun öz ovuntusu idi. Demək ki, orta hissəsi biraz hündür alındığına görə mən orta hissəsindən biraz kəsmişdim və belə ovuntu etdim. Qıraqlarını da şanti kremlə görürsüz, yəni meyvələri açıq qalmasın deyə meyvələrin üzərini örtdüm və öz ovuntusu ilə kənarlarına biraz vurdum və burada da üzərinin kənarlarına biraz kakao səpirəm üzərinə, yenə də öz ovuntusu ilə və son olaraq çiyələklə üzərinə bəzək verirəm. Artıq bəzək vurmaqda qalıb sizin zövqünüzə. Kim necə istəsə o cür də üzərini bəzəyə bilər. İnanın, o qədər dadlı, o qədər ləzzətli bir tort alınır ki, əsl yay tortudur. Qarşıdan da Qurban Bayramı gəlir. Müqəddəs Qurban Bayramı münasibətilə də hər birinizin Qurban Bayramını ürəkdən təbrik edirəm. Neçə belə gözəl bayramlara çıxasınız. Qurban Bayramında hazırlayıb süfrələrinizə qoya bilərsiniz. Çox gözəl bir tortdur. Həm bayram süfrəsinə yaraşan, həm yay tortu çox ləzzətli olur. Mütləq soyuducuda saxladıqdan sonra dilimləyib servis edə bilərsiniz. Baxmayın ki, 24 santimetrli bir qəlibdə hazırlanıb, amma çox iri, hündür bir qəşəng bir tort alınır. Çiyələklərin parıltılı qalması üçün əgər jele varsa, tort ləvazimatları dükanlarında olur. Həmin jeleyə biraz ilıq su qatıb, qarışdırıb meyvələrin üzərinə çəkəndə qəşəng parlaq olur. İndi mənim əlimin altında olmadığı üçün mən adi mürəbbə şirəsi ilə biraz fırça ilə üzərinə çəkdim və son olaraq tortumu hazırlayıb soyuducuya yerləşdirdim. Burada artıq səhəri gündür. Tortumu burada kəsirəm və iç görünüşünü də sizlərə göstərirəm. Xəmiri qəşəng nəmli, bol meyvəli, bol kremli, çox yüngül, çox dadlı. Sanki tort yeyirsən, üzərində də dondurma var. Meyvəli dondurma yeyirsən tortun içərisində. O qədər ləzzətli və dadlı bir tort alınır. Dəyərli izləyicilərim, bir daha qarşıdan gələn Qurban Bayramı münasibətilə hamınızı ürəkdən təbrik edirəm. Bu müqəddəs Qurban Bayramında Allah kəsdiyiniz qurbanlarınızı qəbul etsin. Rəbbim hər kəsin ocağına bol ruzi bərəkət bəxş etsin. Sizlər də bu cür ləzzətli təamlardan bişirib sevdiklərinizi, ailənizi, övladlarınızı sevindirəsiniz. Çox ləzzətli tortdur. Mütləq hazırlamağınızı tövsiyə edirəm. Hazırlayın, geri dönüşlərinizi gözləyəcəm. Bugünlük bu qədər. Göz haqqınızı halal edin. Videonu bura qədər izləyib bəyənən hər kəsə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Yeni videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Allah'a əmanət olun.